Ne? Başka var. Bütün sosial şəbəkələrdə oğlanlar var da çıxır ki, vətən belə, türk belə, kimsə girib Facebook-da, Instagram-da iki dənə canavar şəkli paylaşıb deyir ki, mən türkəm. Qardaş, dillə, əməl, niyyət bunlar üst-üstə düşməlidir. Bir uşaqlar olub ki, demişəm, gəlin gedək də aksiya var, fikrimizi bildirək, tapdalatmayaq, haqqımızı istəyək. Biri deyir ki, işim var, sonra pulun dağınıza gedirəm, hər birimizin işi var. Amma bir şey düşünmək lazımdır ki, mənim də işim var. Və bugünkü günə hərəmiz 5 manatdan ötürü. Necə ki, bu hökumət də seçiləndə belə oldu. Bu hökuməti seçəndə tam belə oldu. Kimlər isə 5 manat, 10 manata aldanıb səsini, özünü satdılar, şərəfini, mənliyini satdılar. Bax, bunu bilsinlər. O hansı ki 5 manat, 10 manat alıb satanlar var, bunu bilsinlər, belədir. Yəni özlərinə haqq qazandırmasın ki, mən ailəm üçün eləyirəm. Yox, ailəsi üçün eləyən həmişə haqqın tərəfdarı olar ki, mən öləcəm, mənim övladım olacaq, mənim arxamca gələn olacaq, mənim yolçum olacaq, davamçım olacaq, o davamçıların düzgün yaşamalıdır. Haqqını istəməyə öyrənmək, yoxsa batmayaq belə. Məhv olmayaq, elə kimlərin isə fikirlərinə qulluq eləmək. Mən özüm bax qaynaqçıyam, dəmirçi maliyaram. Amma yeri gələndə hər şeydən öncə nəyik? Türkü Azərbaycanlıyıq. Biz, mən özümə deyirəm, nəyəm ki, mən deyirəm qara çöplüyəm. Biraz böyüdəndə deyirəm ki, Azərbaycanlıyam. Biraz böyür deyirəm Türkiyəm. Türkdən də bütün ünvəsi, Türk milləti, dövləti, hər kəs bunun içərisindədir, qardaş. İnsan mənliyini, özünü unutmasın.